Azərbaycan dövlətinin büdcəsini nə günə qoydular? Baxın, baxın, kimdir bu işlərin başında deyilən? Baxın, hörmətli sakinlər. Şəki rayonu baş Zəyzid kənd sakini İbadov Qorxmaz yerli icra nümayəndəsinin kənd orta məktəbinin ərazisində barama saxladığını və ətrafda olan 850 ağacın məhz bu səbəbdən qurdulduğunu iddia edir. Kənd sakini onu da əlavə edib ki, icra nümayəndəsi kənd məktəbinə aid olan bəzi əraziləri qanunsuz olaraq satıb. Bu gördüğünüz video Şəki şəhəri baş Zəyzid kəndinin yeni tikilmiş məktəbidir. Bu gördüğünüz məktəbin həyətində kənd sakini icra nümayəndəsi tərəfindən qurulmuş 850 dənə ağac təbii ki, ona yaxınlaşacaq. Bu da həmin məktəbin meydançasıdır. Bəzi şeylərə toxunduğumuz zamanlarda dövlətin büdcəsindən ayrılan pulu icra nümayəndələri və kimlər tərəfindən mənimsilir? Hörmətli can sakinləri. Gördüyünüz bu video Şəki şəhəri baş Zəyzid kəndi İbadov Qorxmaz 200 oğlu tərəfindən paylanıbdır. Atmedeyanın üzvü Qlam redaktor İbadov Qorxmaz 200 oğlu. Buyurun bizim məktəbin həyəti ilə tanış olun. Baxın, hörmətli sakinlər. Bu futbol meydançasıdır. Baxın, meydançası nə gündədir? Bərpa vəziyyətdədir. Buyurun, baxın. 850 dənə barama ağacı quruluqdur. Təbii ki, onlara da yaxınlaşacağım, çəkəcəm. Və hər şey, baxın. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.